O həmişə deyərdi ki, xalça ilə muğam əkizdir. Emalatxanasında oturub söhbət elədiyimiz, mənə keçmişlərin bir-birindən maraqlı və macera dolu xatirələrini danışdıqca, mənə xalçanın yeni-yeni sirlərini açdıqca, astaca muğam səslənərdi. Hərdən lap ürəyinə yatan məqamlarda sözünü danışa-danışa gözü ilə mənə işarə eləyərdi ki, yəni görürsən daha nə inir? Mütəllim Mütəllimovun, Sara Qadimovanın, Əbülfət Əliyevin muğamlı oxularını dinləməkdən doymazdı. Söyləyərdi ki, muğamın təsnifləri, rəngləri, xalçadakı çiçəkləri, butaları yadıma salır. Kamil müəllim bu sözləri elə ürəkdən, elə şövqlə deyərdi ki, indi də hər dəfə gözəl bir xalçıya baxanda muğamlarımızın ruh oxşayan rənglərinin sədası gəlir qulaqlarıma. Bir yıl aparalım, könlü gülüstana terem. Tamam. Bir yıl aparalım, könlü gülüstana terem. Tutaram, belki yakandan çeken canana terem. Üreğim düştü, iki derdi belan ortasına. Geh gider kâkile, yaz zülfü perişan etərəm. Can çətinliklə çıxar başımın üstə tezgər. Gözlərim tez çıxarır canımın üzgən etərəm. Yaman aman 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 oyur. Kamil ustad kasıplığı da görmüşdü, zənginliyi də. İtkiləri də olmuşdu, qazançları da. Zərgərlik fabriki kimi parıltılı bir müəssisənin müdiri də işləmişdi. Aylarla evində işsiz də əyləşmişdi. Cürbəcür intriqalardan və mübarizələrdən də adlayıb, sakit, mübahisəsiz, dedikodusuz ömür parçalarının ləzzətini də dadmışdı. Danışırdı ki, 1932-ci ildə atam vəfat eləyəndə mənim 12 yaşım vardı. Əvvəl Gülsüm nənəm camaşır yuyub bizi dolandırırdı. Anam bu işi görməyə utanardı. Sonra anamla nənəm toxuculuq fabrikində işə düzəldilər. Gecə gündüz çalışırdılar, ehtiyacsa həmişə bizimlə idi. Anam pavidlanı yaxardı bir qara çörəyin üstünə, sonra bıçaqla o pavidlanı sıyırıb yaxardı ayrı bir çörək qıçasının üstünə. Qənaət eləyərdi ki, sabah da yavanlığımız olsun. Anamın verdiyi çörəyi güya məktəbdə yeməliydim. Amma həmişə yarı ac olduğundan yaxmaç heç vaxt məktəbə yetişməzdi. Evdən çıxıb tini burulan kimi dərhal yeyərdim payımı. Anamsa danışardı ki, atası Hacı Həsən İravanda adla deyilən şatırmış. Çörəkçilərin arasında birinciymiş. Ta
Tali xalçanı çörəkçi nəvəsinə çörək ağacı elədi. Kamil müəllim deyirdi ki, mən səhər növbəsində oxuyurdum, kiçik bacım günorta. İkimizə bir cüt ayaqqabımız vardı. Mən dərsdən gəlməmiş, o evdən çıxa bilmirdi. Keçmişlərdə birisinin dövlətliliyi malqarasının, qoyun quzusunun miqdarı ilə, xalça gəbəsinin sayı ilə ölçülərdi. O ölçü ilə artıq ömrün ahıl çağlarında xalıları bütün Azərbaycan və dünya boyunca yayılmış Kamil müəllim çox varlı bir insan idi. Lakin zəngin adam sərvəti çox olan deyil ki, səxavəti böyük olandır. Kamil Əliyev isə məhz səxavətli bir adam idi. Xalqına bu qədər gözəllik bağışlamış bir insana səxavətli deməzlərmi? Adamı Kamil Kamil çağırmaqla o Kamil olmur. Kamilləşməyin neçə cığırı da həyatın dərslərindən keçir. Və ömrü boyu gördüyü həyat dərsləri olmasaydı, içərisindən keçdiyi və içərisindən keçən vaxtın min bir sınağı olmasaydı, Kamil ustad xalça kimi müdrik bir sənətin bilicisi də olmazdı. Həmin ömür dərsləri olmasaydı, Kamil Əliyevin xalları gözəlliyi ilə yanaşı bunca dərin, bunca mənalı, bunca düşündürücü olmazdı. İnsanın ömrü boyu ən gözəl, ən gözəllik vaxtı onun qocalığındadır. Bu da onun sifətini, bədəni, quruşun gözəlliyinə deyil. Ümumi gözəl sözü, gözəl sözü həmin kişiyə, həmin qadına yarışır ki, həyatını elə keçirdik ki, o ancaq fərqlə yaşayır. Mənim 82 yaşım var. İndi özümü həmin siz dediyiniz mənada yox, gözəl kimi, gözə gözəl. Amma gözəl insan kimi mən indi özümü hiss edirəm. Ki, nə qədər mənim vaxtımda tələbələrim olub, xalça toxuyanlarım olub, qohumlarım olub, dostlarım olub, mənim əlimdən onlar su içiblərsə, mən indi özümü o suyun içməyini soğullu deyənləri mən özümə fərəh edirəm. Hər şey köhnəldikcə dəyərdən düşür. Xalçasa köhnəldikcə qiyməti artır. Kamil ustad özü də bir xalıya bənziyirdi. Yaşının üstünə yaş gəldikcən qiyməti artan qədim bir xalıya.